Azərbaycan Respublikasının Dövlət Sərhəd Xidməti tərəfindən dövlət sərhədinin etibarlı mühafizəsinin təmin edilməsi sahəsində tədbirlər davam etdirilir. Qurumdan verilən məlumata görə 2020-ci ilin 19 mart tarixində 22-20 radələrində Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Horadiz sərhəd dəstəsinin Beylağan rayonunun 2-ci Şahsevən kəndi yaxınlığındakı sərhəd zastavasının xidməti ərazisində sərhəd narədi tərəfindən 2 nəfər naməlum şəxsin İrandan Azərbaycan istiqamətində dövlət sərhədini pozmaları müşahidə olunub. Sərhəd zastavası silaha komandası üzrə qaldırılmış, xidməti ərazi tam qapadılıb. Sərhəd narədi tərəfindən dayan əmri verilərək sərhəd pozucuları təqib edilib və havaya xəbərdarlıq atəşi açılıb. Lakin sərhəd pozucuları əmrə tabe olmayıb, sərhəd narədinə qarşı odlu silahdan atəş açaraq sərhədçilərin həyatını qəsd ediblər. Sərhəd narədi tərəfindən dövlət sərhədi haqqında Azərbaycan Respublikası qanununun tələblərinə tam uyğun olaraq silah tədbiq olunub və hər iki sərhəd pozucusu zərərsizləşdirilib. Sərhəd pozucularının birinin üzərində Winchester tipli tüfəng, digərinin üzərində Glock markalı tapanca və bir ədəd gecə görməz cihazı ərazidə patron gizləri aşkar olunub. Hadisə yerində 2 ədəd böyük kisədə ümumi çəkisi təqribən 61 kiloqram olan əsasən heroin, tiryək və marixuanadan ibarət olan narkotik vasitələr aşkar olunub. Hadisə yerinin yaxınlığında Beylağan rayonunun 1-ci Şahsevən kənd sakini 1972-ci il təvəllüdlü Miriyev Nicat Sabiroğlu və 2-ci Şahsevən kənd sakini 1982-ci il təvəllüdlü Məmmədov Elşən Əliyevoğlu şübhəli şəxs qismində saxlanılıb. İran İslam Respublikasının sərhəd nümayəndəsinin iştirakı ilə hadisə yerinə baxış keçirilərkən aldığı güllə yarasından hadisə yerində vəfat etmiş sərhəd pozucularının İran vətəndaşları olmaları müəyyən edilib. Martın 20-sində Dövlət Sərhəd Xidmətinin rəisi general polkovnik Elçin Quliyev həmin sərhəd zastavasında olaraq hadisə yerində baxış keçirib. Dövlət sərhədinin mühafizəsinin təşkili üzrə əlavə tapşırıqlar verib. Silahlı sərhəd pozucularının zərərsizləşdirilməsində və narkotik qaçaqmalçılığının qarşısının alınmasında fərqlənmiş hərbi qulluqçuları təltif edib. Novruz bayramı münasibəti ilə Azərbaycan Respublikası prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı cənab İlham Əliyevin Azərbaycan xalqına ünvanladığı təbrik sözlərini sərhəd zastavasının şəxsi heyətinə çatdırıb və bu bayram münasibəti ilə təbrik edib. Hazırda Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının və hərbi prokurorluğun əməkdaşları tərəfindən hadisə ilə əlaqədar zəruri əməliyyat istintaq hərəkətləri həyata keçirilir.